Tərtər rayon İcra Hakimiyyətinin başçısı Müstəqim Məmmədov Milli Məclisin deputatları və hüquq mühafizə orqanlarının rəhbərləri ilə birgə Vətən müharibəsi qəhrəmanı Azər Abdullazadənin toyunda iştirak ediblər. Doğru Xəbər Azərbaycan xəbər verir ki, məclisdə Milli Məclisin deputatlarından Anar Məmmədov və İlham Məmmədov Vətən müharibəsi qəhrəmanı şəhid polkovnik leytenant Anar Əliyevin atası Vaqif Əliyev, YAP Tərtər rayon təşkilatının sədri Eldar Əsədov və Vətən müharibəsi qaziləri iştirak ediblər. Toy şənliyində çıxış edən qonaqlar hər iki gənci təbrik edərək onlara gələcək həyatlarında uğurlar diləyib, xoşbəxtlik və firavanlıq arzulayıb, valideynlərinə göz aydınlığı veriblər. Qeyd edək ki, Vətən müharibəsi qəhrəmanı Azər Abdullazadə tankçı kimi Füzuli-Cəbrayıl istiqamətlərində gedən döyüşlərdə iştirak edib. Cəbrayılın Hacılı kəndi uğrunda gedən döyüşlərdə oktyabrın 11-də tankları vurulur və ağır yaralanır. Azər Abdullazadə döyüşlərdə göstərdiyi igidliyə görə Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyevin müvafiq sərəncamları ilə Vətən müharibəsi qəhrəmanı adı, Cəbrayılın azad edilməsinə görə Heydər Əliyevin 100 illik yubileyi medalı və Azərbaycan Respublikasının baş naziri Əli Əsədovun sərəncamı ilə Vətən müharibəsi iştirakçısı medalları ilə təltif olunub. Biz də kanalımız adından müharibə qəhrəmanını toyları münasibətilə ürəkdən təbrik edir, ona xoşbəxtlik arzulayırıq.